Amerika Birleşmiş Ştatları Azərbaycan və Ermənistan arasında möhkəm və ləyaqətli sülhə nail olunmasına davamlı sadiqliyini bir daha təsdiq edir. Bu fikirlər Birleşmiş Ştatlar Prezidenti Joe Bidenin Prezident İlham Əliyevə Novruz bayramı münasibətilə ünvanladığı təbrik məktubunda əksini tapıb. Bildirilib ki, yenilənmə və düşünmə fəslini qeyd etdiyimiz bir vaxtda Birleşmiş Ştatlar ölkələrimiz arasında tərəfdaşlığa və gələcək nəsillər üçün regionda təhlükəsizliyi təşviq edəcək. Bu il ərzində regional bağlılığın irəlilədilməsi və iqtisadi inkişafın genişləndirilməsi üçün sizinlə birgə çalışmağı arzu edirəm.